Instagram blogeri Neil'in eşli Apple ve Sun'un kömeğiyle sevgilisinin xəyanətini aşkar edib. Bu barədə Mirror xəbər verib. Eşli 3 il oğlanla görüşüb. Dediyinə görə onu çox sevib. Amma qarşılığında oxşar hisslər görməyib. Heç vaxt onunla özümü təhlükəsizlikdə hiss etməmişdim. Və o heç vaxt məni qiymətləndirməyib, deyə qız bildirib. Model sevgilisi tərəfindən aldadıldığından şübhələnib, ancaq bunu üçün əlində dəlil olmayıb. Bir gün qız görüb ki, oğlanın Apple Watch-unun saatı vibrasiya edir. Sevgilisinin evdə olmadığından istifadə edən bloger saatın ekranına baxıb və orada müxtəlif qızlardan ismarızlar görüb. Onun başqa qadınlarla görüşdüyünü öyrənib. Bunu sevgilisinə dedikdən sonra ondan ayrılıb. Ayrılmağına baxmayaraq model özünü yaxşı hiss etdiyini deyib.